Bugün Azərbaycan milli mətbuatının demək olar ki, ad günüdür. Artıq Azərbaycan mətbuatı növbəti bir yaşına qədəm qoyur. Hazırki dönəmdə Azərbaycan mətbuatının fəaliyyəti istiqan edirmi və ümumiyyətlə dövlətin, cəmiyyətin Azərbaycan mətbuatına olan bir qayğısı varmı? Xoş gördük. Bütün dəyərli qələm əhlini, bütün vicdanlı jurnalistlərin hamısını salamlayıram. Və bugün çox önəmli gündür təbii ki. Bugün Azərbaycan mətbuatının 145 illiyi tamam olur. Və biz 145 illiyin tamamında bir qırılma nöqtəsi yaşayırıq. Son 50 ilin, bəlkə də son 100 ilin ən önəmli tarixi sürəcindən keçirik, tarixi mərhələsindən keçirik. Mən diqqətli tamaşaçılar, oxucular bilir. Mən təxminən son 10 ildir, 15 ildir bu günü Azərbaycan mətbuatının qara günü kimi adlandırıram və qara günü kimi də qeyd edirdik. Əslində, matəm günü kimi qeyd edirdik. Amma 145 illiyə elə deməzdim. Çünki ciddi təbəddülatlar var. Azərbaycan mətbuatının son 10 il, 15 ildə məşhur olan mətbuat kuratoru artıq yoxdur. Mətbuat Şurasının və Kirdifenin çöhrəsi tamamilə dəyişir, dəyişəcək, dəyişmək üzrədir. Ən azından əvvəlki kimi deyil. Və indi Azərbaycan mətbuatının ilk dəfədir ki, tarixdə Azərbaycan mətbuatının çöhrəsi internet televiziyaları anlayışından dəyişir. Canlı yayınlar var artıq ölkədə. Minlərlə, milyonlarla insan dövlət televiziyalarını izləmir. Artıq internet televiziyalarına belə deyək, doluşurlar və oranı izləyirlər. Bu da çox önəmli bir məsələdir. Çox ciddi bir mərhələyə gəlmişik. Ona görə mən əslində dövlətin Azərbaycan mətbuatına ümumi qanunlar çapında, qanunlar nəzdində qayğısını istəyirəm. Sivil bir dövlət olmalıdır, sivil dövlət təşkilatı qurulmalıdır. Media cəmiyyət münasibətləri, media hakimiyyət münasibətləri tənzimlənməlidir. Dövlət bu məsələdə əlini çəkməlidir. Əslində dövlət nə qədər tez əlini mətbuatdan çəkəcəksə, o zaman mətbuat da intişar edəcək, inkişaf edəcək. Mən ondan yanayım. Ona görə də istəyirəm ki, Azərbaycan dövləti nəhayət ki, Azərbaycan mətbuatından əlini çəksin, yalnız qanunu tənzimləmələrlə məşğul olsun, yalnız iqtisadi əsaslarınla, mətbuatın iqtisadi əsaslarını gücləndirsin. O da ev verməklə, nə bilim, o da hansısa redaktoru və hansısa saytı, hansısa qəzeti və hansısa televiziyanı almaqla deyil. İlk öncə Azərbaycan mətbuatının yazılı media geri qaytarılmalıdır, media bazarı formalaşdırılmalıdır, yazılı media əvvəlki şöhrətinə qovuşmalıdır, internet televiziyalarına ciddi dəstək olmalıdır, dövlət televiziyaları ciddi şəkildə ictimaiyyətə açılmalıdır, canlı yayınlar gecə-gündüz demədən olmalıdır və Azərbaycan xalqının bütün zümrələri danışmalıdır, bütün zümrələri. Nə zamansa, nə zaman ki Azərbaycan canlı yayında danışacaq, məsələləri müzakirə edəcək, o zaman da biz dövlət olaraq çox ciddi inkişaf edəcək. Belə götürmək olarmı ki, Azərbaycan mətbuatı son bir ildə daha da güclənib, daha da qüdrətlənib və Azərbaycan mətbuatı, təbii ki, müstəqil mətbuatdan söhbət edir, bugün həqiqi sözünü deyə bilir. Böyük ölçüdə, bəlkə də tam anlamında, ideal anlamında onu demək olmaz, amma böyük ölçüdə o məsələlər var. Etiraz aksiyaları işıqlandırılır, canlı yayınlarda danışılır, hər kəs tənqid olunur, müzakirə olunur. İlham Əliyevin fəaliyyətini müzakirə edirik, Mehriban Əliyevanın fəaliyyətini müzakirə edirik. Son bir ildə Azərbaycan mətbuatında o dərəcədə inkişaf var ki, mən yenə də ümumən bütün Azərbaycan mətbuatı anlayışını demirəm. Hakimiyyətin mediası eynən qalıb, mətbuat şurası yerindədir. Kivdifədə hələ elə bir dəyişiklik yoxdur, elə o da yerindədir. Ələsanovun mediası yerində durur. Onlar sanki belə donublar, onlar donduruplar elə bir marazilikə qoyublar, onlar donub. Ancaq digər media orqanları var, ekstremal jurnalistikanın nümayəndələri var, bütün etiraz aksiyaları çəkilir. Savaş cəhbəsində bizim savaş müxbirlərimiz, savaş, deyək ki, mediamız inkişaf eləməyib, amma biz uşaqların hamısını orada gördük. Ön cəhbələrdə çəkilişlər olur, vətəndaşların öz çəkil göndərir. Bizlər saatlarla, hər gün saatlarla canlı yayında oluruz. Ən müxtəlif insanlar, hakimiyyət yönlülər, müxalif yönlülər, radikallar,
bizim danışdıra bilmədiyimiz adam yoxdur. Adamlar da gəlir, çıxır canlı yayında hər şeydən danışır. Canlı yayında aparan insanların heç birinə qarşı, elə biri də mən, elə bir ciddi təqib, təziklər yoxdur. Müəyyən dərəcədə olur, sətir altı, təhdid filan, o da dünyanın hər yerində o var. Yəni, son bir ildə Azərbaycan mediasının inkişaf tempi bütün naqisliklərinə baxmayaraq yaxşıdır. Və mən çox istəyirəm ki, indən sonra da belə davam eləsin və 145 illiyin burada önəmli rol olsun. Azərbaycan mətbuatının gücü elə Ermənistan-Azərbaycan təxribatında ermənilər tərəfindən törədilən bu təxribatda da bir daha sübut olundu ki, Azərbaycan müstəqil mətbuatı günlərlə ayaq üstə qaldı, gecələr yatmadı, elə məlum aksiyalarda da canlı yayınlar verdi. Və belə bir görüntü var ki, Azərbaycan cəmiyyəti ənənəvi mediyadan çıxıb gəlir müstəqil mətbuatın üzərində. Razılaşma olar mı bununla? Çox ciddi şəkildə razılaşma olar. Biz artıq dövlət televiziyalarına təsir edirik. Dövlət televiziyalarına. Adamlar 80 milyon astivi alır, 30-40 milyon ictimai televiziya alır. 100 milyondan çox pul elə bu iki televiziya gedir, amma bu iki televiziya heç bir şey eləyə bilmir. Düzdür, efirlərində müəyyən dərəcədə imitasiyalara çalışırlar. Amma Azərbaycan xalqı bütünlüklə internetə və internet televiziyalarına köçüb. Yəni, ən elementar etiraz aksiyalarında media oradadır. Böyük etirazlar oldu, böyük yürüşlər oldu. Həm orduya dəstək, həm deyək ki, bizim şəhid generalımızın və şəhidlərimizin xatirəsinə sahib olaraq ölkə boyu total dəstək kampaniyaları keçirildi. Hər yerdə biz orada olduq. Təkcə burada da olmadıq. Müəyyən informasiyalarla, müəyyən adamlarla biz xaricdəki mitingləri canlı elədik. Biz İstanbuldakı mitingi canlı verdik. Deyək ki, bizim digər dostlarımız, kanallar Avropadakı mitingləri canlı verdilər. Azərbaycan mediası çox dəyişir və artıq Azərbaycan xalqı da bu dəyişimin astanasında həmin media istiqamətində gedir. Azərbaycan hakimiyyəti də bu məsələlərdə belə dəstəkləyici deməyim, qorxuram ki, deyəm Azərbaycan hakimiyyəti dəstəkləyir, sonra bizim başımızı əzələr, yəni elə şeylər olur. Amma bütün çətinliklərinlə bahəm son bir ildə məxsusən canlı internet televiziyalarının açılması, yeni efirlərin açılması və bu efirlərin dərhal Azərbaycan xalqının təqdirini qazanması 5.000, 6.000, 7.000, 10.000, 15.000, 20.000 canlı yayınlarda adam olur. Bu fövqəladə bir şeydir və bu trendin davam eləməsini istəyərdim. Sonunda Azərbaycan gəncliyinə, hansı ki o gənclik jurnalistikadadır, mətbuatdadır, yeni-yeni başlayıb, 145-ci ilə tamamında onların məsləhətiniz nə olardı? İşləsinlər. Çalışsınlar, yox deməsinlər, yorulmasınlar, bezməsinlər. Və bu iş elə bir şeydir ki, burada hər gün yorulmaq, bezmək, üzülmək, təhlükə ilə üzləşmə məsələsi var. Bu iş cəsarət işidir, ürək işidir, cürət işidir. Kimin cəsarəti varsa, kimin ürəyi varsa, bu işdən yorulmadan davam eləsinlər. Mən əlinə bir telefon alıb, bir balaca telefon alıb, amma ürəyi olan, düşüncəsi olan, mediyada işləmək istəyən hər hansı bir gəncin o telefonla, ürəklə işləyərsə, bir ildən sonra onun böyük bir televiziyasının olacağına inanırım. Bizim hamımız o yollardan keçib gəlmişik. Biz bütün ömrümüzün 30 ilini bu mediyada həsr eləmişik. Amma yenə də elə bu telefondan başqa da bir şeyimiz yoxdur. Gərək Azərbaycan dövləti, məxsusən son günlərdə, məxsusən Mehriban Əliyevanın dünənki müraciəti çox önəmlidir. İnformasiya təhlükəsizliyi haqqında mən sevinirəm ki, Azərbaycan dövlətini idarə edənlər artıq sosial şəbəkələrin və müstəqil medianın və canlı medianın artıq nə demək olduğunu anlamağa başlayıblar. Gərəkdir ki, həmin gənclər, bugün ekstremal jurnalistikada olan gənclərin hamısı birər cəngavərdir. Həmin bu hökumətin 30 ildir, 40 ildir pul verib, 100 milyonlarla pul verib xərclədiyi və bəslədiyi adamların heç bir qorxusundan küçəyə çıxıb. Maşınları baxalıdır, evləri baxalıdır, əzilər birdən maşınları, hər əsr 3-4 dənə ev alıb. Amma bizim bu sısqa, bu cavan uşaqlar Azərbaycan mediasının rəngini dəyişirlər. Və bu rəng müstəqilliyin rəngidir, göy rəngdir, mavi rəngdir. Bayramımız mübarək. Mübarək olsun.